Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində yeni bir həyət evi çap satışa. 4 otaqdan ibarət evdir. Bura həyətidir. İri, geniş həyəti var. Evin yan tərəfi boşdur. Bu hissədən arxa tərəfə də keçmək olur. Arxada yer də var. Buradan zirzəmiyə daxil olmaq olur. Qapı qoyulub. Əlavə bu hissədən də zirzəmiyə daxil olmaq üçün qapısı var. Zirzəmisinə baxaq. Hündür zirzəmisi var. Otaqların hamısının altına keçmək olur. Evin sağ tərəfindən də baxaq. Buradan da evin arxasına yol var, keçmək olur. Həyətin bu hissədən də baxaq. 202 nömrəli, 92 nömrəli marşrut avtobuslarına çıxışı var. Həyətin bu hissədən də baxaq, balkondan. Evin dəhlizidir, geniş dəhlizi var. Solda bu hissədə iri mətbəxi var. Pəncərəsi öz həyətinə baxır. Kvadrat çox iridir, böyükdür. Bura qonaq otağıdır. Qonaq otağı da iridir, artıq 28 kvadrat metr olar. Bura uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Fundamenti tökülüb, kəmərləri atılıb. Bura bir yataq otağı, yataq otaqları da iridir, genişdir. Pəncərənin də qarşısı açıqdır, təbii işıqlanması var. Bura üçüncü yataq otağı. Otağda günəş işıq düşür. Pəncərənin qarşısı açıqdır. Bir sözlə, çox yaxşı yerdir. Yaxşı yerdə də yerləşir. Hündür bir yerdə. Bura sanitar qovşağıdır. Aksesuarlar hamısı quraşdırılacaq, tam təhvil veriləcək. Geniş də dəhlizi var. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Evin ilkin qiyməti təyin olunub 90 min manat. Real alıcı olsa qiymətdə indirim olacaq. Əgər sizin də satışda əmlakınız varsa, bizə müraciət edin. Biz qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.